qırpım. Bəzən deyirlər ölüm qaşla göz arasında. Əzizim, o məsafə uzaqdır. Bu yaxınlarda nə qədər ilə indi hamı sosial şəbəkədən izləyir də, biri idman elədiyi yerdə, biri ayaqqabı bağını bağladığı yerdə, elə qəsəbəmizdə müəllim lövhədə, daskada dərs izah elədiyi yerdə. Yəni, bu qəfil ölümlərin də səbəbi var. Bunlar bicadır, səbəbsizdir. Yer üzərində günahlar, xüsusilə zina artdıqda qəfil ölümlər artar deyə Peyğəmbər sallallahu öncə bunları bizə söyləyib. Bunlar bir yana. Amma istəyirəm deyəm ki, bu ani ölümlər ki var, o ki, göz qırpım. Bəzən deyirlər ölüm qaşla göz arasında. Əzizim, o məsafə uzaqdır. Qaş-göz məsafəsi. Nəfəs insanın həm ölümü, həm də ki, həyatı mənasındadır. Yəni, ölüm bizə bir nəfəs qədəri yaxındır. Bizim həyatımız nəfəs qədəridir. Yəni, aldığımız nəfəs bizim həyatımızdır. O nəfəsi ala bilmədikdə bizim həyatımızın tamamıdır.